Prezident İlham Əliyev dekabrın 27-də Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə dövlət xidmətinin hərbi qulluqçularına ali hərbi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 24-cü bəndini rəhbər tutaraq qərar alır. Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə dövlət xidmətinin aşağıdakı hərbi qulluqçularına ali hərbi rütbələr verilsin: General-leytenant ali hərbi rütbəsi, General-mayor Zaur Qasımoğlu Abdullayevə, General-mayor Mayl Seminaroğlu Şahverdiyevə, General-mayor Yusif Həsənoğlu Mirzəyevə, General-mayor Yusif Həsənoğlu Mirzəyevə, General-mayor ali hərbi rütbəsi, Polkovnik Çingiz Böyüyağoğlu Kiçikbəyevə. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Son günlər Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşması müşahidə edilir. Təbii ki, regional sülh və təhlükəsizlik baxımından bu əlverişlidir. Ankara-İrəvan yaxınlaşması həm də Azərbaycanın təklif etdiyi altılıq platforması baxımından mühüm əhəmiyyət kəsb edir. Aydın məsələdir ki, bu yaxınlaşma Rusiyanın vasitəsili ilə reallaşır. Bəs belə olan halda Türkiyə-Ermənistan əməkdaşlığının inkişafı Qarabağda post-müharibə dövrünə necə təsir edəcək? Bütövlükdə regionda baş verən proseslərə kompleks şəkildə yanaşmaq lazımdır. Yəni, ayrıca olaraq Türkiyə-Ermənistan münasibətlərinin tənzimlənməsi deyilən bir anlayış yoxdur. Bütövlükdə bölgədə həyata keçirilən layihələr Kütökünlü müharibədən sonra yaranmış reallıqlar çərçivəsində başlayacaq əməkdaşlıq istiqamətləri müstəvisində mümkün olan proseslərdir. Bu aspektdən də Ermənistan Türkiyə münasibətlərinin perspektivinə, həmçinin də Ermənistan-Azərbaycan münasibətlərinin perspektivi kontekstindən və paralel olaraq da təbii ki 3+3 formatının perspektivi kontekstindən yanaşmaq lazımdır. Türkiyə ilə Ermənistan arasında münasibətlərin tənzimlənməsi üçün bundan öncə də cəhətlər olub. Amma bu münasibətlərin tənzimlənməsinə mane olan aspektlərin sayı yetərincə idi. Bir çoxları bunu birbaşa olaraq Azərbaycan torpaqlarının işğal altında olması ilə əlaqələndirsələr də, amma yalnız bu amil Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasına maneə yaratmırdı. Başqa faktorlar da vardı. Bu faktorların içərisində Ermənistanın Türkiyəyə qarşı ərazi iddialarından əl çəkməməsi niyyəti dayanırdı və təbii ki, regionda baş verən proseslərin indiki müstəvidə olması, eyni zamanda Türkiyə-Rusiya münasibətlərinin tərəfdaşlıq kontekstindən təqdim olunmaması və müəyyən problemlərin olması da Ermənistan-Türkiyə münasibətlərinə maneə yaradır. İndi Türkiyə ilə Rusiya arasında aktiv, fəal bir diyalog var və bir sıra istiqamətlərdə əməkdaşlığın da nəzərə çarptığını görürük. Eyni zamanda 3+3 formatının həyata keçirilməsində və paralel olaraq bundan sonra Türkiyə ilə Rusiyanın və təbii ki Azərbaycanın bir sıra ortaq layihələrdə iştirakı baxımından da bu perspektivlərə müəyyən qədər stimullaşdırıcı faktor kimi yanaşmaq imkanı verir. Ermənistan istəsə də, istəməsə də münaqişə həll olunmalıdır. Heç kimə sir deyil ki, bu məsələdə Azərbaycan və Türkiyənin maraqları həlledici rol oynayır. Təbii ki, tərəflər arasında əməli və praktiki addımlar baş tutarsa, o cümlədən iqtisadi, siyasi, hərbi və diplomatik sahədə əlaqələr qurularsa, Qarabağda post-münaqişə dövrü daha tez keçər. Bu da regionda Azərbaycan və Türkiyənin xarici siyasi strategiyasına adekvat cavab verir. Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşması yaxın gələcəkdə bu iki ölkə arasında sərhədlərin açılmasına gətirib çıxara biləcəkmi? İki şəraitdə bir mənalı şəkildə qısa bir zaman ərzində Türkiyə-Ermənistan sərhədlərinin açılmasını gözləmək və bütün istiqamətlərdə diyaloqun bərpa olunacağını söyləmək doğru olmazdı. Daha öncə də söylədiyim kimi bu bütün bir prosesin tərkib hissəsidir. Yəni paralel olaraq həyata keçiriləcək. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması prosesində aparılacaq danışıqlar, işçi qruplarının fəaliyyəti, sərhədlərin delimitasiya və demarkasiyası, kommunikasiyaların açılması və s. və ilaxır buna paralel olaraq həmçinin Türkiyə-Ermənistan münasibətlərinin tənzimlənməsi bir proses olaraq, ümumi proses olaraq həyata keçiriləcək. Bu aspektdən də bunun müəyyən qədər zaman aparacağını gözləmək mümkündür. Amma ümumən münasibətlərin
normallaşması, ictimai diplomatiyanın burada fəaliyyətə başlaması, xalqlar arasında münasibətlərin tənzimlənməsi, normallaşdırılması məqsədilə müəyyən stimullaşdırıcı addımların atılması təbii ki, daha tez gözlənilən amillərdir və çox güman ki, növbəti il ərzində biz bu prosesin daha dinamik şəkildə həyata keçiriləcəyinə şahid olacaq. Ermənistanın qonşu ölkələrə inteqrasiya prosesi və problemləri diplomatik üsullarla həll etmə siyasəti regionun bütün xalqları üçün müsbət nəticələr verəcək. Bu baxımdan 2-ci Qarabağ müharibəsində məğlub olan Ermənistan region ölkələri ilə, xüsusilə də Azərbaycan və Türkiyəyə qarşı iddialarından əl çəkməlidir. Çünki Ermənistanın gələcəyi bu iki ölkə ilə münasibətləri normallaşdırmaqdan asılıdır. Aşif Şikərimli, Elçin Əsəd, Yenilik gündəlik bilgi paylaşmaq üçün. Dekabrın 28-i dünyada beynəlxalq kino günü kimi qeyd olunur. 1895-ci il dekabrın 28-də Louis və Auguste Lumière qardaşları Paris'in Capucin bulvarındakı balaca kafedə ilk dəfə özlərini çəkdikləri qısa metrajlı filmlərin pullu nümayişini təşkil ediblər. Filmlərin arasında 46 saniyəlik fəhlələrin Lumière fabrikindən çıxması filmi də var idi. Çoxları kinonun yaranması ilə teatrın məhv olacağını deyirdi. Yaxşı ki, həyat bu ehtimalı təkzib etdi. Siyasətçilər kinonun böyük gücə malik olmasını hamıdan əvvəl anlamışdılar. Onlar Lumière qardaşlarının ixtirasının köməyi ilə kütləyə təsir etməyin mümkün olduğunu görürdülər. Kino elə bir sənətdir ki, bu sənətlə məşğul olan hər bir insan özünü bütün həyatına bu kinonu yerləşdirmiş olur. Kinodan danışanda bütün insanların üzündə bir xatirə canlanır. Çünki yəqin ki, dünyada elə bir insan tapılması ki, bir hər hansı bir filmi izləməsin. Bu filmlər insanlara müxtəlif emosiyalar, həm emosional olaraq təsir edən insana, həm zehni olaraq informasiya verir və o, insanlarda stimul yaradır, insanları hərəkətə sövq edir, insanlarda dünya görüşünü formalaşdırır, təfəkkürünü formalaşdırır. Yəni, kino bu baxımdan çox unikal bir sənətdir. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi də ölkədə kinoya dəstək verən əsas qurumlardan biridir. Biz təkcə 2021-ci ərzində 40-dan çox müxtəlif metrajlı layihəyə dəstək vermişik. Bu layihələr arasında bədii tam metrajlı filmlər var, sənədli filmlər var, animasiya filmlər var, müxtəlif mövzulu filmlər var. Bu filmlər vasitəsilə biz həm daxil auditoriyanı, öz tamaşaçılarımızı əyləndirməyi, maarifləndirməyi, bu baxımdan tətmin etmək istəyirik. Həm də ki, bu filmlərin əksəriyyəti xarici auditoriyada ünvanlanmış filmlərdir. Həm keyfiyyət baxımından, həm informasiya yükü baxımından. Bundan başqa kino sahəsində il ərzində məhdud şəraitdə də olsa, pandemiya şəraitində olsa müxtəlif tədbirlər keçirilib, müxtəlif təlimlər keçirilib, müxtəlif müsabiqələr keçirilib. Bu, həm kino sənayesində çalışan şəxslərə dəstək olmaq üçün, stimul vermək üçün, həm də bu sahənin inkişafına təkan vermək üçündür. Kino elə bir möcüzədir ki, bu möcüzə insanı istənilən şəraitə, istənilən vəziyyətə sala bilir, tənzimləyə bilir. Dünya Kino Günü münasibətilə bütün kino sevərləri təbrik edirəm. Arzu edirəm ki, heç zaman kinodan uzaq qalmasınlar. Kino həmişə yaşasın, insanlar həmişə bu kino ilə sevinsinlər, gülsünlər, təsirlənsinlər, müxtəlif emosiyalar yaşasınlar. Yaşasın kino, yaşasın Azərbaycan kinosu. Azərbaycanda Milli Kino Günü hər il avqustun 2-sində qeyd edilir. Ümumilli lider Heydər Əliyevin 2000-ci il 18 dekabr tarixli sərəncamı ilə avqustun 2-si kino işçilərinin peşə bayramı, Azərbaycan kinosu günü kimi qeyd olunur. Bütün kino sənətinə özünü həsr etmiş insanlara yeni yaradıcı uğurları arzu edirəm və müxbər olduğunu bildirmək istəyirəm ki, Azərbaycan kinosu bundan sonra daha da böyük inkişaf yolu ilə gedəcək.
Fransa'da kesilmiş ilk kino seansından 2 yıl sonra, yani 1898 yıl avqustun 2-sinde Bakı Elmi Foto Derneği'nin katibi, naşir ve fotoğraf Aleksandr Mişon özünün lente aldığı Bibi Heybet'te neft fontanı yanığını, Əlahəzrət Buxara Əmrinin yola salma mərasimi, Qafqaz rəqsi, xronikal sənədli və İlişdin adlı bədii süjetlerini nümayiş etdirmişdi. Həmin gün milli kinonun yaranma günü sayılır. Azərbaycan filmdə indiyədək 2000-dən çox müxtəlif növ və janrda film istehsal olunub. Qeyd edək ki, 2018-ci ildə Azərbaycan kinosunun 120 illiyinin qeyd olunması haqqında Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən ölkəmizin hər yerində silsilə tədbirlər keçirilib. Azərbaycan kinosu böyük tarixə malikdir. Bu illər ərzində ölkəmizin, xalqımızın həyatının müxtəlif sahələrinə aid filmlər çəkilib. Təxminən son 10 ildə dövlət büdcəsindən ayrılmış vəsait hesabına tam metrajlı və qısa metrajlı bədii, sənətli, habelə cizgi filmləri çəkilib. Bugün gənclərimiz dünyanın bir sıra ölkələrində bu sahədə təhsil alırlar. Eyni zamanda ölkəmiz dünyanın müxtəlif ölkələrində keçirilən film festivallarında iştirak edir. Akif Şükrəmli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Təhsil Nazirliyi məktəblilərin qış tətilinin günlərini açıqlayıb. Qeyd olunub ki, qış tətili günləri Nazirlər Kabinetinin müvafiq qərarına görə məktəblərdə 27-31 yanvar tarixləridir. Lakin 2021-2022-ci tədris ili müəyyən edilən müddətdən gec başladığından təhsil proqramlarının təhsil alanlar tərəfindən tam mənimsənilməsini təmin etmək məqsədilə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində 2021-2022-ci tədris ilində tədris və təlim-tərbiyə prosesinin təşkili ilə bağlı bəzi məsələlər haqqında Nazirlər Kabinetinin 2021-ci il 10 sentyabr tarixli 259 nömrəli qərarına əsasən payız təhsili günlərində olduğu kimi qış tətili günlərində də qısaltmalar olub. Belə ki, ibtidai təhsil səviyyəsi üzrə qış tətili günlərindən 27-28 yanvar tarixləri dərs günləri hesab olunur. Yəni, ibtidai təhsil səviyyəsi üzrə 5 günlük rejimlə işləyən məktəblərdə 31 yanvar qış tətili, 6 günlük rejimlə işləyən məktəblərdə isə 29 və 31 yanvar qış tətili. Ümumi orta təhsil və tam orta təhsil səviyyələri üzrə qış tətili günlərindən 27-28 və 31 yanvar tarixləri dərs günləri hesab olunur. Yəni, ümumi orta təhsil və tam orta təhsil səviyyələri üzrə 5 günlük rejimlə işləyən məktəblərdə qış tətili olmayacaq. 6 günlük rejimlə işləyən məktəblərdə isə 29 yanvar qış tətilidir. Qeyd edək ki, bu il ölkədə pandemiya səbəbindən məktəblərdə əyani tədris aşağı siniflər üzrə sentyabrın 22-sində, yuxarı siniflər üzrə isə sentyabrın 29-unda bərpa olunub. Estoniyada 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Gününə həsr olunmuş bayram tədbiri keçirilib. Tədbir Azərbaycanın Estoniyadakı səfirliyi və Tallin şəhərində fəaliyyət göstərən Azərbaycan Evinin birgə təşkilatçılığı ilə reallaşıb. Azərbaycanın Estoniyadakı səfiri Anar Məhərrəmov tədbirdə açılış nitqi ilə çıxış edərək 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Gününün mahiyyəti və əhəmiyyəti barədə ətraflı məlumat verib və həmçinin qarşıdan gələn yeni il münasibəti ilə tədbir iştirakçılarını təbrik edib. Tədbirin davamı olaraq Azərbaycanın gənc musiqiçilər tərəfindən 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Gününə həsr edilmiş musiqi parçaları səsləndirilib. Tədbirin sonunda Azərbaycan milli mətbəx nemətləri qonaqlara kiram olunub. Tədbirdə həmçinin Türkiyənin Estoniyadakı səfirliyinin əməkdaşları, Estoniyadakı Azərbaycan icmasının nümayəndələri, Estoniyada təhsil alan Azərbaycanlı tələbələr, Estoniya ictimaiyyətinin və kütləvi informasiya vasitələrinin təmsilçiləri iştirak ediblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 29-unda Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Cənub küləyi axşam şimal küləyi ilə əvəz olunacaq. Abşeron yarımadasında gecə 2-4 dərəcə, gündüz 7-11 dərəcə isti. Bakıda gecə 2-4 dərəcə, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütununu təşkil edəcək. Nisbi rütubət gecə 80-90%, gündüz 60-70% olacaq. Azərbaycan rayonlarına gəldikdə bölgələrimizdə hava əsasən yağmursuz olacaq. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə qədər isti, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq.